Sabunçu rayon polis idarəsinin əməkdaşları tərəfindən əllərində qanunsuz saxlanılan odlu silah sursatın aşırılmaması istiqamətində əməliyyat tədbiri həyata keçirilib. Belə ki, idarəyə Adil adlı şəxsin yaşadığı evdə qanunsuz olaraq avtomat saxlaması barədə əməliyyat məlumatı daxil olub. Keçirilən təxirəsalınmaz tədbir nəticəsində həmin şəxs əvvəllər məhkum olunmuş Adil Bala kişiyə saxlanılıb. Onun müvəqqəti məskunlaşdığı Başqanov qəsəbəsindəki evinin zirzəmisində şəxsi axtarış aparılan zaman bir ədəd Kalaşnikov markalı avtomat və həmin silaha aid 4 ədəd patron və daraq aşlar olunaraq götürülüb. Adil Balakiyev ifadəsində bildirib ki, silahı ötən ay metal yığarkən qəbristanlıq ərazisindən tapıb və o bu günə kimi həmin döyüş ləvazimatlarını polisa təhvil verməyərək qanunsuz olaraq özündə saxlayıb. Başqanov qəsəbəsində qəbristanlıqdan misalımın yığdığım vaxtı bir dənə klokun küklümüş qəşişli praf avtomat. Yəni açdım, baxdım, yəni tapdım onu. Özümlə götürdüm və qaldığım yerdə, o dəmirdəmləri götürdüyüm yerdə, onlarda təkərin içində saxlamışdım silahı. Bir ayağınındı ki, ordaydı. Savunçu rəis polis dairəsinin əməkdaşları mən qaldığım yerdə əməliyyat keçirdilər. Mən gizlətdiyim silahı yəni axtarıb tapdılar, gətirdilər savunçu rəis polis dairəsinə. Faqtla bağlı Sabunçu rayon polis idarəsində cinayət məcəlləsinin 228.1-ci maddəsi ilə cinayət işi başlanılıb. İstintaq şöbəsində toplanan materiallar Sabunçu rayon məhkəməsinə təhvil verilib. Adil Balaqiyev barəsində 3 ay həbs qət imkan tədbiri seçilib.